Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Bir neçə gündür ki, ölkə mediası qızılca xəstəliyinin yayılmasından danışır. Artıq bu epidemiya halına gəlib. Məktəblər dezinfeksiya edilsə də, xəstəlik sürətlə yayılmaqdadır. Hətta şagirdlər arasında dünyasını dəyişənlər də var. Bəs xəstəliyin qarşısını almaq mümkündürmü? Mövzu ilə bağlı Global Info'a danışan infeksionist Ləman Qalimova bildirib ki, doğrudan da qızılca xəstəliyi sürətlə yayılmağa başlayıb. Onun sözlərinə görə, xəstəliyin yayılması vaksinasiya olanların sayının azalması ilə bağlıdır. Mütləq şəkildə hər kəs vaksin vurdurmalıdır ki, bu vəziyyət daha da qlobal hal almasın. Bəli, virus artıq məktəblərdə də yayılmağa başlayıb. Uşaqlar arasında qızılcaya yoluxub ağır keçirənlərin immun sistemi yoxdur, yəni peyvənd edilməyənlərdir. İnfeksionist əlavə edib ki, onkoloji xəstəlikdən əziyyət çəkənlər, kortikosteroid qəbul edənlər, kimyoterapiya və radioterapiya alan şəxslər və immuniteti zəif olanlar qızılca vaksini vurdura bilməzlər, əks göstərişdir. İnfeksionist qızılcadan qorunmağın yollarını söyləyib. İnsanlar maska taxaraq, sosial məsafə saxlayaraq və əl gigiyenasına mütəmadi olaraq riayət edərək özlərini qoruya bilərlər. Uşaqlar mütləq şəkildə vaksinasiya edilməlidir. Səbəb odur ki, ən ağır keçirənlər böyüklər və həmçinin də vaksinasiya olunmamış azyaşlı uşaqlardır. Statistika aparsaq görərik ki, infeksiyaların sayında çoxalma var. Buna da səbəb vaksin vurdurmamaqdır. Ümumiyyətlə, hansı infeksiyanın vaksini varsa, özünü qoruya bilmək üçün mütləq şəkildə onu etmək lazımdır.